zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Ukrayna kəşfiyyatı 3 uğursuz suiqəst cəhdindən sonra Rusiya Prezidenti Vladimir Putinin Ukrayna Prezidenti Volodymyr Zelenski də daxil olmaqla 3 nəfərin öldürülməsinə şəxsən göstəriş verdiyini açıqlayıb. Oxu24.com xəbər verir ki, Ukraynanın iddiasına görə suiqəsti həyata keçirəcək Wagner qrupu ölkəyə daxil olub. Zelenski Ukrayna müharibəsinin ilk günündən bəri Rusiya Prezidenti Vladimir Putinin bir nömrəli hədəfi olub. Qeylənə görə Putin onu devirməklə ya da öldürməklə başqa şəxsi onun yerinə gətirmək istəyir. Ukrayna lideri Zelenski də bu iddiaları təsdiqləyərək, mən düşmənin bir nömrəli hədəfiyəm, ailəm isə ikinci hədəfdir deyib. Müharibənin ilk həftəsində Zelenskinin 3 müxtəlif suiqəst cəhdindən sağ çıxması dünya mediasında geniş işıqlandırılmışdı. İngiltərənin Telegraf qəzetinin son iddiasına görə Rusiya suiqəst planından əl çəkməyib. Ukrayna kəşfiyyatı Wagner qrupunun suiqəstçilərinin Volodymyr Zelenski və onun rəhbərlik komandasını öldürmək əmri ilə Ukraynaya daxil olduğunu açıqlayıb. Təxminən 6000 üzvü olan qrup Putinin şəxsi ordusu kimi tanınır və daha əvvəl Suriya, Sudan və Liviyadakı münaqişələrdə iştirak edib. Qrupun Rusiya prezidenti Vladimir Putinə yaxınlığı ilə tanınan məşhur rusiyalı milyarder Yevgeni Prijogin tərəfindən maliyyələşdirildiyi iddia edilir. Amerika rəsmiləri Wagnerin son bir neçə gün ərzində Lugansk və Donetsk vilayətlərində döyüşlərdə iştirak etdiyini bildirib.